Bismillahirrahmanirrahim. Allah mələkləri oruç tutanlar üçün dua etməyə vəzifələndirmişdir. Hazreti Peygamber salavatullah buyurur: Əgər bəndələr Ramazan ayının bərəkət və həqiqətlərindən agah olsaydılar, arzu edərdilər ki, Ramazan ayı bir il olsun. Həqiqətən səmanın qapıları Ramazan ayının birinci gecəsindən açılar və ayın son gecəsinə qədər bağlanmaz. Əgər bilsəydiniz, Ramazan ayında sizə nələr təqdir olunar, Allaha şükrünüzü artırardınız. Allah mələkləri oruç tutanlar üçün dua etməyə vəzifələndirmişdir. İmam Əli əleyhissalam buyurur: Qəlbin orucu dilin orucundan, dilin orucu isə qarın orucundan daha üstündür. Dünya ləzzətlərindən nəfsin orucu ən faydalı oruclardandır. Oruc özünü ilahi haramlardan saxlamaqdır. Necə ki insan yemək və içəcəkdən çəkinir. Allah günlərin içərisində cüməni, ayların içərisindən Ramazan ayını, gecələrin içərisindən qədr gecəsini seçmişdir. İmam Məhəmməd Baqir əleyhissalam buyurur: Oruc və həc qəlblərin aramlığına səbəb olar. İmam Cəfər Sadiq əleyhissalam buyurur: Ən üstün ay Ramazan ayıdır. Ramazan ayının qəlbi qədr gecəsidir. Necə də gözəl aydır Ramazan ayı. O ay ki, Peyğəmbərin zamanında bərəkətli adlandırılmışdı. İmam Hadi əleyhissalam buyurur: Allah Taala orucu vacib etmişdir ki, zəngin aclıq hissini keçirsin, sonra yoxsula mehir göstərsin. Bismillahirrahmanirrahim. Ramazan ayının hər gecəsi bu duanı oxuyan şəxsin 40 illik günahı bağışlanar. Allahümme Rabbe şəhri Ramazanəlləzi ənzəltə fihil Qur'an və aftərəztə ələ ibadikə fihil siyam səllə alə Muhammedin və alə Muhammed və rızqni həccə beytikəl haram fi əmi həzə və kull əmin və gəfirli تلك الذنوب العظام فإنه لا يغفرها غيرك يا رحمن يا ألام. Tərcüməsi: Ey Allahım, ey Ramazan ayının Rəbbi, bu ay elə bir aydır ki, bu ayda Qur'anı nazil etmisən, bu ayda oruç tutmağı bəndələrinə vacib etmisən, Peyğəmbər və onun ailəsinə salam və rəhmət göndər. Və bu ildə və hər bir ildə öz evinin ziyarətini mənə nəsib et və mənim böyük günahlarımı bağışla. Çünki bu günahları səndən başqası bağışlaya bilməz. Ey rəhimli və xəbərdar olan Allahım! Bismillahirrahmanirrahim. Mühəddis Feyz Xülasətül Əzqan kitabında Ramazan ayının hər günündə 100 dəfə bu sözlərin deyilməsini məsləhət bilmişdir. Subhanəz zərrin nəfi, subhanəl qazi bil haqqi, subhanəl aliyyəl ələ, subhanəhu və bihamdihi, subhanəhu və tealə. Ramazan ayında hər vacibi namazdan sonra oxunan dualar: Bismillahirrahmanirrahim. Ya Aliyyu, ya Azim, ya Ghafuru, ya Rahim. Entel Rabbul Azim, ellezî leysa kemislihi şey, ve huvas semî'ul basîr, ve hâzâ şehrun azzemtehu ve kerremteh, وشرفته وفزلته على الشهور وهو الشهر الذي فرضت صيامه عليه وهو شهر رمضان
الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رغبتي من النار في من تمن علي وادخلني الجنة برحمتك يا أرحم الراحمين. Tercümesi: Ey ulu, ey azametli, ey bağışlayan, ey rahmeden, sen büyük Allah'san. El Allah ki ona benzeri yoktur, eşiden ve görendir. Bu Ramazan ayı senin bütün başka aylardan büyük ve hürmet ettiğin, şerefli edip üstün tuttuğun bir aydır. Elə bir ay ki, onda oruç tutmağı mənə vacib etmisən ve o senin insanların hidayeti için Kur'an'ı ve hakkı batıldan ayıran, doğru yola yönelden açık aşkar delilleri nazil ettiğin Ramazan ayıdır. Ve o Ramazan ayında Qadr gecesine karar verip, o gecenin min aydan hayırlı ettin. Ey minnet sahibi, sana minnet gösterilmez. Mene minnet gösterilen bendelerinin destesinde azabdan azad etmeyle minnet koy ve beni cennete dahil et. Ey merhametlilerin daha merhametlisisi. Ve diğer bir dua: Allahümme edhil ala ahlil quburis surur. Allahümme agni kulle fakir. Allahümme eşbi kulle ca'i. Allahümme ksu kulle üryan. اللهم اقضي دين كل مدين اللهم فرج عن كل مكروب اللهم رد كل غريب اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشف كل مريض اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا بحسن حالك اللهم اقض عنا الدين واغننا من الفقر انك على كل شيء قدير. Tercümesi: İlahi, qəbristan əhlinə şadlıq verib onları sevindir. İlahi, bütün kasıb ve yoxsulları dövlətli et. İlahi, bütün acıları doydur. İlahi, libası olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar. İlahi, möminlərin işlərində fəsad törədənləri islah et. İlahi, bütün xəstələrə şifa ver. İlahi, öz sərvətinlə bizim yoxsulluğumuzu aradan qaldır. İlahi, öz gözəl halınla bizim uğursuzluğumuzu dəyişdir. İlahi, bizim borclarımızı ödə və bizə yoxsulluqdan nicat ver. Həqiqətən sən hər bir şeyə qadirsən. Bismillahirrahmanirrahim. Niyə bu müqəddəs aya Ramazan deyirlər? Allah Teala Ramazan ayını Allahın ayı, bərəkət ayı, bağışlanma ayı, tövbə ayı, atəşdən azad olmaq ayı, səbr ayı, fədakarlıq ayı, behiştə çatmaq ayı adlandırmışdır. İmam Səccad əleyhissalam buyurur: Gözəl Allaha sitayiş olsun ki, bəndələrinə ihsan yollarından birini öz ayında qərar vermişdir. Ramazan ayı oruz ayıdır, İslam ayıdır, pak edən ayıdır, günahların aradan getdiyi və gecə namazının ayıdır. İmam Cəfər Sadiq əleyhissalam buyurur: Ramazan ayı necə də gözəl aydır. Hazreti Peyğəmbərin sallallahu aleyhi və aleyhi və səlləmin zamanında ona mərzuq,
yani ruzi verilmiş deyerdiler. Hz. Peygamber salavatullah buyurur, Ramazan ayına ona göre Ramazan deyirler ki, çünkü günahları yandırar. Lügətdə Ramazan sözünün mənası qaynar olub, dağ olmuş daşa deyilər. Necə ki, dağ olmuş qaynar daş insanın ayağını yandırar, Ramazan ayı da günahları yandırar. Hişam İbni Salim nəql edir. Biz 8 nəfər idik ki, İmam Məhəmməd Baqir əleyhissalamın xidmətində Ramazan ayından danışırdıq. İmam əleyhissalam buyurdu, Deməyin bu Ramazan və o Ramazan. Ramazan gəldi və Ramazan getdi. Ramazan Allahın adlarından biridir. Nə gedər və nə də gələr. O şey ki, gedər və gələr aradan gedən və məhv olandır. Bu sözə ay əlavə edin ki, Allahın adlarındandır.